Ölkə başçısı tərəfindən qoyulan Horadiz, Ağbənd, Dəmir yolu xəttinin tikintisi üzrə işlər sürətlə davam etdirilir. Hazırda tikinti hansı mərhələdədir? Bu haqda ətraflı məlumatları bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Sabir Bilalovdan eşidəcəyik. Sabir, hər vaxtınız xeyir. Eşidək sizi. Salam, hər vaxtınız xeyir. Bəli, biz hazırda Zəngilan rayonu ərazisindəyik. Horadiz Ağbənd dəmir yol xəttinin tikintisi son sürətlə davam edir. Bu ərazidə Həkər çayının üzərində Azərbaycanın ən böyük dəmir yolu körpüsü tikilir. Körpünün uzunluğu 418 metrdir və 13 aşırımdan ibarətdir. Ümumiyyətlə, dəmir yolunun tikintisi ilə bağlı bizə son məlumatları Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin idarə rəisi Tural Abbaslı verəcək. Hoş gördük Tural bəy. Hoş gördük. Təşəkkür. Son məlumatları çatdırardınız tamaşaçılara zəhmət olmasa. Ümumiyyətlə layihə haqqında bir qısa məlumat verək. Demək ki, bu layihə 2021-ci ildə tikintisi başlamışdı cənab prezidentin sərəncamı ilə və ümumi 9 stansiyadan 110,4 kilometr düz ox xətti üzrə nəzərdə tutulub və yan yollarla isə birlikdə saysaq 140,6 kilometrlik bir dəmir yolu xəttindən danışırıq. Burada deməli işlər 3 mərhələ üzrə görülür. İlki mərhələdə demək Horadiz, deməli Mahmudlu və Mərcanlı stansiyaları ikincisi nəzərdə tutulub. 30 kilometrlik məsafəni əhatə edir. Demək olar ki, bu mərhələ üzrə işlər 90% tamamlanmışdır artıq. İkinci mərhələdə isə biz deməli Sultanlı, Qumlaq, Həkəri və Mincivan stansiyaları üzərində 30 və 85-ci kilometrlərdə işlərdən danışırıq və üçüncü bu mərhələ üzrə isə işlər təxminən yəni 30-35%-ə qədər belə tamamlanmışdır və digər işlər gördüyünüz kimi bu körpü daxil olaraq davam edir, sürətlə davam edir. Üçüncü mərhələ isə yəni deməli Bartaz və Ağbənd stansiyaları ərazisidir və bu 85-110 kilometrlərini əhatə edir. Bu mərhələ isə artıq pədraçı şirkət tərəfindən işçilərin və texnikaların mobilizasiyası bitmişdir və yaxın gələcəkdə bu tikinti işlərinin başlanması gözlənilir. Demək, layihə haqqında qısa bir məlumat verəyim. Demək ki, bu layihədə də qeyd etdiyim kimi 9 stansiya 500-ə qədər müxtəlif təyinatlı süni mühəndis qurğularından tikintisi nəzərdə tutulub. Artıq onlardan 300-ü tamamlanıb. 70 ədəd yol dəyişən, 41 ədəd müxtəlif təyinatlı körpülər və s. nəzərə tutulmuşdu. Yəni, həqiqətən çox mürəkkəb bir layihədir. Həm texniki həllər baxımından, həm də ki, bu iqtisadi vacibliyi baxımından. Buyurun. Təşəkkürlər. Çox sağ olun, Tural bəy. Təşəkkür edirik ətraflı məlumata görə. Belə biz ərazidə çəkiliş aparırıq və daha ətraflı məlumatı növbəti xəbər buraxılışlarımızdakı reportajda təqdim edəcəyik. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik sizə, Sabir, minnətdarıq.